Səidə Bəkir qızısan, kimsən bilmirəm, danışıqlarına diqqət et. TikTok sosial şəbəkəsini sözün həqiqi mənasında zəbt ediblər. Bir görsəz onlara 1000, 2000, 5000, 3000 və bəzən o izləyici sayına baxanda həqiqətən də yəni utanıram. Bugün çox maraqlıdır ki, Bayram Nurluya qoyulan bu ölkədə hökumət, daha doğrusu hörmət, hansı ki bu sosial şəbəkə üzərindən deyirəm, düz indi Bayram Nurluya da hər halda hörmət qoyanlar, elə onun kimi olanlardır, ciddi birisi Bayram Nurluya niyə hörmət qoysun ki? Əxtiyarla sən çıxırsan, mənim haqqımda orada pis danışırsan, əxlaqsızlıq, mənə elə çox yerini paylaşmamışam, mənim üçün əxlaqsız deyirsən, sən bunu mənə sübut eləyəcəksən ki, mənim aparıb haradasa başımı tutmursan. Bugün... Məsəl üçün, Bayram Nurlu xarakterində biri olan, yüngül Allah, bunu Allah öldürsün demək gəlir içərimdən həqiqətən də. Yəni, qız gözəlliyi var da artıq. Yəni, o qədər o estetik əməliyyatlar eləyirlər ki, bəzən, məsəl üçün, indi bu paralelində mən durmuşam, mən artıq həqiqətən də belə deyək, kişiyə bənziyirəm nəinki Bayram Nurlu. Görüntü olaraq deyirəm, ha, o qədər gözəl süslənirlər, püslənirlər, sağ olsunlar bunlara dəstək verən dayıları da heç yorulmadan, usanmadan maliyyə buraxırlar. O veriliş apardığın yayına girərəm. İnan ki, o mikrofonu alaram, sənin ərin yoxdur deyəsən, memun baxır, güzgə adını qoyur özgəyə, kiməsə əxlaqsız deyirsən. Məsələn, mən bəzən danışıram da, tutaq ki, Bayram Nurlu ilə bağlı da, Baboşla bağlı da, digər onun kimi sinəsi başı qadının sinəsindən böyük olan, dodağı qadın dodağından böyük olan, qaşları qadının qaşlarından səliqəli olan, saç rəngi, üz maskaları zadı, belə bilirsiniz, bunlar gündəlik artırlar. Və bu ilə bağlı danışanda bəzən izləyicilər yazırlar ki, elə bil, bizim başqa problemimiz yoxdur. Amma inanın ki, sabah biz kişi axtarmaq üçün çıraq tutacaq əlimizdə. O qədər sürətli gedir, həm bunların təbliğatı sürətli gedir sosial şəbəkə üzərində. Heç kim buna sıradan bir hadisə kimi baxmasın. Sən əxlaqsız deyirsən, başın çax getməsin sənin, ağlıbı başına top elə, mən sənin üçün o bu deyiləm, çıxasan məndən danışasan. Elə mənə nə deyirsən, onun 15 qatı sənsən, başa düşdün, hər mikrofonda çıxış eləyəndən də jurnalist olsaydı nə var idi? Ona görə öz maddi maraqlarına görə məni istifadə edə bilməzsən, başa düşdün? Get işinlə məşğul ol. Sənin o aparıcılıq elədiyin televiziyada sən də mənə haqqımda çıxıb pis. Baxın, yəni yenə də deyirəm, bir tərəfdə bir Azərbaycan qadındır, digər tərəfdə də bir Azərbaycan İndi bilmirəm, kişisi deyim, ya qadın olmağı daha çox arzulayan biri deyim. Bütün hallarda özünə hörmət edən kişi, yəni bu tərz olmamalıdır. Sinəsini hormonal dərmanlarla böyütməməlidir. Bütün günü makyajla və bunu o qədər fəxrləndirir ki, bilirsiniz, mən obrazlar yaradan sənətkarım. Kil olsun mən başıma, hansı obraz yaratmışsınız siz? Sizin yaratdığınız obraz kişilikdən çıxıb, kişicik olmaq obrazınızdır və pullu kişiciklərin şotunu heç onlar da əslində kişi deyirlər. Bugün əgər hansısa bir pullu kişi öz cinsiyyətini dəyişən və yaxud da ki, bu sahədə meyilli olan birinə dəstək verirsə, kim deyə bilər ki, o kişidir? Yaxşı kişi kiminsə yolunu azmasına dəstək qoyursa, o yaxşı kişi deyil. Kimdir indi bunu saxlayan? Biabırçılıq deyə saxlayan zat məsələsi. Nəysə ki, həqiqətən bunlardan danışanda mən bəzən o emosiyalarımı saxlaya bilmirəm. Hamımızın evində oğlan uşağı böyüyür. Bugün hamının da əlində telefon var və hamı oradan TikTok-u açır, baxır və bu bacı qurbanların sayı hər gün artır, həqiqətən də hər gün artır və gəlin bir paralel aparaq, yenə də deyirəm. Məsələn, bəlkə də paraleldə indi Bayram Nurlunun və yaxud canlı Baboşun və yaxud da ki, digər biriləri, indi mən onların adlarını tam dəqiq bilmirəm, canlı yayımı gedirsə, inanın ki, bu dəqiqə üçün ən azı 3000 adam onları canlı yayımda izləyir. Amma ciddi bir şey təqdim edirsənsə, səni 150-200 adam izləyə bilər. Sözümün canı nədən ibarətdir? Nə qədər yox deməyəcəksə, nə qədər dəstəkləyəcəksə, nə qədər kələ söyə-söyə canlı yayımlarında oturacaqsa, bir o qədər də artacaqlar. Bir gün baxacaq ki, bəli, evimizdə olan oğlan uşağı da artıq, ay mama, necəsən, filan belə-belə şeylər eləyəcək, həqiqətən də eləyəcək. Çünki bunların hər biri o qədər sürətli şəkildə evimizə ayaq açırlar ki. Və bir deyirlər, iki deyirlər, üç deyirlər və onlar bir ədaynən keçirlər adamın yanında, adam bir özünə baxır ki, görəsən, sən də qadınsan. Yəni, bu qədər ədan, naz, neymət və sizin sayənizdədir, hörmətli dayılar.
Siz onları qudurtmasaydınız, siz onlara dırnağımın rəngini filan rəngdə elə deməsəydin, qaşını biraz belə elə, nə bilim, arxa hissəni belə yekət, qabağın daha qabarıq olsun deməsəydiniz. İnanın ki, onlar belə olmayacaqlar. Nə qədər dəstək olurlarsa, bir o qədər də sayıları artacaq. Çox... Bilmirəm, olmayan bir televiziyada veriblər sənə veriliş, müxalifətçisən, nə işlə məşğulsan bilinən deyil. Mən oradan qısa bir video paylaşdım. Deməli, canlı yayımında məndən danışır, sonra götürür, hansıdan reklam götürür, kəşfətə düşsün deyə məni orada biraz verir, sonra dalınca reklam verir. Alırsan mənim adımla, cibivə qoyursan pulu, nə ixtiyarla sən çıxırsan, mənim haqqımda orada pis danışırsan, əxlaqsızlıq, mənə elə çox yerini paylaşma. Mənim üçün əxlaqsız deyirsən, sən bunu mənə sübut eləyəcəksən ki, mənim aparıb haradasa başımı tutmursan, ya haradasa məni məclisə çağırmırsan, mən gəlməmişəm, mənim haqqımda çıxıb orada danışırsan. Sənin o veriliş apardığın yayına girərəm, inan ki, o mikrofonu bu alaram, sənin ərin yoxdur deyəsən, memun baxır güzgü adını qoyur özgəyə, kiməsə əxlaqsız deyirsən, başın çax getməsin sənin, ağlıvı başına top elə, mən sənin üçün o bu deyiləm, çıxasan məndən danışasan, elə mənə nə deyirsən, onun 15 qatı sənsən, başa düşdün, hər mikrofonda çıxış eləyəndən də jurnalist olsaydı, nə var idi, ona görə öz maddi maraqlarına görə məni istifadə edə bilməzsən, başa düşdün, get işinlə məşğul ol, sənin o aparıcılıq elədiyin televiziyada, sən də mənə haqqımda çıxıb pis